size az estetik şirketler grubunun brandı olan en son model Vertex 2021 buz başlıklı diyor lazerini təqdim edirik. 808-810 nanometre dalga uzunluğu ile sizi ilk seansda sarı ve qara tüklerden 80-90% azad edir. Bu lazerin üstün cəhəti ilk seansda dərinin rəngini bir neçə ton açarak xırda sepkiler qurudur. Zagardan əvvəl ve sonra edilen yegane lazerdir. İstifadə edilen gel dərini yumuşak ve hamar edir. Həmçinin salonumuzda G5 vibromasaj arıtlama cihazı da mövcuddur. Ünvanımız Bərdə şəhər, köhnə 26-lar, Elçin Əsədov küçəsi, Səadət Şadlıq Sarayının yanı, G-Beauty.